Ermənistan tərəfindən bizə təqdim olunan təkliflər paketi və bizim tərəfimizdən işlənib qaytarılan. Mən yəqin ki, detallara varmayacağım. Əfsuslar olsun ki, bəzi hallarda biz Ermənistan tərəfindən bunu şahid oluruq ki, konkret danışıqlar prosesinin hansısa çox spesifik məqamları ictimai məkana keçir, kontekstdən çıxarılmış formada gedir. Biz bunu ümumilikdə prosesə ziyanlı hesab edirik. Çünki o cümlədən yəni proses barədə tam məlumatlı olmayan sən insanlara kontekstdən çıxarılmış hansı bir məqamı verəndə, bunun ətrafında müzakirələr, spekulyasiyalar və s. başlanan zaman bu ümumilikdə danışıqlar prosesi üçün yaxşı deyil. Ona görə mən detallara getmək istəməzdim. Mən bir məqamı qeyd edə bilərəm ki, fikir ayrılıqları hələ də var. Lakin bütün bu çətinliklərə baxmayaraq, mən onu da qeyd etməliyəm ki, fikir ayrılıqları üzrə olan, ciddi fikir ayrılıqları olan maddələrin sayında azalma da var. Və 21 noyabr tarixində bizim Ermənistan tərəfindən əldə etdiyimiz, aldığımız paket o ondan öncə verilmiş paketin təkrarlanması deyildi. Orada az da olsa müsbət istiqamətdə irəliləyiş var. Və zamana gəldikdə isə biz nə qədər yaxınıq və ya nə qədər uzağıq, yenə deyirəm, bunu çətini demək. Birisi, siz 99% və bəzədən soruşurlar, bəzi hallardakı neçə faiz razılaşdırıb, neçə faiz qalıb. Bu da ki, müqaviləni faizlə ölçmək bir qədər çətindir. Siz hər şeyi razılaşdırıb, nəticədə iki tərifi, bir tərifi razılaşdırmaya bilərsiniz və bunu da qiymətləndirmək çətindir. Bu 99%-a da çata bilər, ancaq o son razılaşma yoxsa, deməli, sənin hələ ki müqavilən hazır deyil. Hesab edirəm ki, burada ciddi siyasi iradə olsa, kifayət qədər qısa müddət ərzində bunu başa çatdırmaq mümkündür. Yox, belə bir siyasi iradə ortaya qoyulmayacaq, onda bu təbii ki, uzana-uzana gedə bilər.